Vətən müharibəsinin 35-ci günündə döyüş əməliyyatları əsasən Ağdərə, Xocavənd və Qubadlı istiqamətlərində gedirdi. Azərbaycan ordusu qarşı tərəfə aid 2 tankı, 3 piyada döyüş maşını, Smerç və Qrad reaktiv sistemlərini, topları, OSA Zenit raket kompleksini və radioelektron mübarizə stansiyası da daxil olmaqla çox sayda döyüş texnikasını sıradan çıxardı. Azərbaycan quru qoşunları ilə xüsusi təyinatlı qüvvələrin qarşılıqlı əlaqəsində Bazardüzü Şuşa istiqamətində hərəkət davam edirdi. Və düşmənin fikrini yayındırmaq üçün şimal cəbhəsində də Talış-Suqovsan istiqamətində də Azərbaycan ordusu düşmənin böyük güc vasitəsini öz üzərinə çəkməkdədir. Ən müasir silahlarla təchiz olunan ordumuz düşmənin həmin gün xeyli sayda canlı qüvvəsini kəşfiyyat diversiya qrupunda məhv etdi. Bayraktarlar, pilotsuz uçuş aparatları, kamikaze dronlar, özü yeriyen raket sistemleri, LoRa tipli 450 km məsafəni 1 metr yayınma olmadan hədəfləri məhv edən sistemler var idi. Ermənistan hərbi siyasi rəhbərliyi isə döyüş meydanındakı məğlubiyyətin əvəzini dinç sakinləri hədəfə almaqla çıxmağa çalışırdı. Müharibənin başladığı gündən oktyabrın 31-nə dək olan müddət üçün açıqlanan rəsmi məlumatda bildirildi ki, 91 mülki şəxs həlak olub, 404 nəfər yaralanıb, 2465 ev, 97 çoxmənzilli yaşayış binası və 455 mülki obyekt yararsız vəziyyətə düşüb. Bunun müqabilində ordumuz günahsız insanların qisasını döyüş meydanında alırdı. Böyük qələbədən isə bizi cəmi 9 gün ayırırdı. David Nuraşvili, Fərhad Əliyev, Rövşən İlyasov, ASTV Xəbər.